İntiqam müəllim uşaq yük teatrı kollektivini böyüdü. O mənə dedi ki, inşallah sən çıxan kimi yanıma götürürəm. O da mənə çox belə sevincək verdi. Cənab, gəlmişsiniz? Bəli, gəlmişik. Xoş gəlmişsiniz. Diski gətirmişsiniz? Bəli, gətirmişik. Hə, bu oğlandı. Arxada Diyanam. Bugün təsadüfən girdim Qazaxda benzin doldurum maşına. Arxadan belə verdi ki, İntiqam müəllim, deyəsən, yox, məni tanımadınız. Mən Elvaram. Nə Elvar? Dedi ki, siz bizdən tamaşa işləmişsiniz, səbis xanada. Şok keçirdim. Qulaq az. Kəndin adını sən dönən dedin, mənim yadımdan çıxdı. Səni sev ki, səni də sevsinlər. Sən bağışlasın, səni də bağışlayacaqlar. Nə var, nə yox? Abonat yığılacaq. Allah köməyin olsun. Kefin nə tərdir? Bu uşağı... Atası da olmuyor. Anası da. Anası da olmuyor. Bilirəm. Bunu mən özüm bax bu qolumun üstündə böyüdüb, böyütmüşəm. Bu tutulandan sonra mən dözə bilmədim. Mən bu günə düşdüm. İndi mən yuxu gördüm. İlahi, yana Elvarın arxasından oradan buraya bunu yad edib insanlar gəlibdir. İki dənə balaca var idi. Biri tükür balaca arıqçürlüdü idi, amir idi o, lənkəranlı. Biri də bu balaca, aqid idi. Orada bir oğlan var idi, deyəsən, ona da Sərxan idi. Hə, Sərxan da var, Aysa. O, deyəsən, türmədə də var, kritik olmalı. Nə danışsın? O, malinitikada nələ kritik qalxdı, yəni gəlirmi, Samir, Qazaxlı Samir şoşub saxladı arxasında. Yox, bilmirdim. Çıxmağına inanmıram, çıxmadı, heç bəlkə də sağ olur, yalan deyərim, xəstə idim dolu. Nə vadır eləyərdi ki, o təzdən çıxmağına bir ay yarım qalmış, o cinayət eləsin? Onu mən necə deyim, nə tərk edeyim ki? Belə gedirək də, üstü bağlı, öz adını təmizləyik. Məni sözündən belə başa düşdüm ki, onun hər halda cinsi zorakılığa məruz qaldı. İndi və də başdı elə bir şey. Əgər o artıq həyatda yoxdursa, o oynanılacaq tamaşa yəqin ki, ona itham olunur. Abuşov, hə, Abuşovdur deyəsən, hə, doğru. Bəli, bəli, bəli. Təzə nəfsdədir. Təzə düşüb. Təşəkkür edirəm. Təzə nəfs olunur. Onun üstündə təzə nəfs olunur, bir 10-15 gün. Mən dünyanı bir rəngdə görürəm, işıqlı. Dünyanı işıqlı görürəm. Hələ ki, mən bu qaranlıq yerdəyəm. Buna da şükür edirəm ki, yenə işıq görürük. Amma azadlıq tam işıqlı. Gitmeliyiz.